Ukrayna prezidenti Vladimir Zelenski Çini Rusiyaya kömək etməkdə günahlandırıb. O, Singapurda keçirilən Şangri-La dialogu forumunda çıxışı zamanı bir sıra ölkələrin İsveçrədə keçiriləcək sülh sammitinin baş tutmasının əleyhinə olduğunu və qarşısını almağa çalışdıqlarını iddia edib. Biz bəzi dünya liderlərinin hələ də sülh sammitində iştirakını təsdiqləməməsindən məyusuq. Təəssüf ki, sammiti pozmaq cəhdləri də var. Biz inanmaq istəmirik ki, bütün bunlar yalnız güc sahibi olmaq və qlobal bir dünyanın varlığından imtina edərək sözü gedən gücü bir və ya iki ölkənin əlində cəmlənməsinə şərait yaratmaq cəhdləridir. Bəli, əlbəttə ki, biz Çinin mesajını almışıq. Hansı ki, onlar açıq şəkildə bildirirlər ki, sülh sammitində iştirak etməyəcəklər. Rusiya Çinin regiona təsirindən istifadə edərək, ölkənin diplomatlarının da başını qataraq sülh sammitini pozmaq üçün əlindən gələn hər şeyi edir. Təəssüf ki, Çin kimi böyük və güclü bir dövlət Rusiyanın əlaltı oyuncağına çevrilib. Ukraynalı lider çıxışında o cümlədən Çin sədri Si Jinpingin bir il əvvəl telefon danışığı zamanı ona müharibəyə müdaxilə etməyəcəyinə, Rusiyaya silah-sursat verməyəcəyinə dair söz verdiyini də açıqlayıb. Zelenskinin sözlərinə görə Çinli həmkarı sözünün üstündə durmayıb. Bildirib ki, hazırda Rusiya bazarlarına bəzi avadanlıqlar Çin vasitəsilə gəlir. Ukrayna prezidentinin sözü gedən açıqlamasına isə Pekindən cavab gecikməyib. Ölkənin müdafiə naziri Don Jun Zelenskinin iddialarını təkzib edib. Çin heç bir tərəf silah verməyib və sözü gedən tərəflərin istifadə etdiyi malların ixracına ciddi nəzarət edir. Biz regionda sülh və dialoqun tərəfdarıyıq, deyə o əlavə edib. Vladimir Zelenski çıxışında həmçinin Çin rəsmiləri ilə görüşə bilməməsindən də gileylənərək Kiyevlə zəif əlaqələrin olmasına görə rəsmi Pekini günahlandırıb. Qeyd edib ki, 2024-cü il üzrə keçirilən beynəlxalq forumda daxil olmaqla uzun müddətdir ki, Ukrayna Çin rəsmiləri ilə görüşməyə can atır, lakin Kiyevə hər dəfə rədd cavabı verilir. Bu ildə hər il olduğu kimi Moskvanın ən böyük müttəfiqlərindən biri olan Pekinin nümayəndəsi ilə Zelenski arasında qarşılıqlı görüş və hər hansı dialoq baş tutmayıb.